Ermənistanın informasiya təhlükəsizliyi üzrə eksperti Karin Mırtanasyan hesab edir ki, erməni xalqının kiçik tayfalara parçalanma prosesi gedir və bugün erməni cəmiyyətində belə bir fikir formalaşıb ki, Qarabağın əldən verilməsinin onlara aidiyyatı yoxdur. Qarabağ erməniləri özləri müdafiə olunmalı idilər. Yəni, millətin qruplara, tayfalara sistemli şəkildə bölünməsi prosesi gedir və hər gün yeni ayrıcı xətlər təqdim olur. İnsanlar qaralara və ağlara bölünür. Qarabağ erməniləri ilə yerli sakinlər arasında fərq qoyulur. İndi Ermənistanda qruplaşma o həddə çatıb ki, insanlar bir-birlərinin problemləri ilə belə maraqlanmırlar. Mahiyyət etibarilə millətin planlı şəkildə parçalanması gedir. Bizi öz vətənində yaşayan xalqa deyil, öz icmalarında yaşayan tayfalara çevirməyə çalışırlar. Bugün Ermənistanda formal ənənələr, yalnız cəmiyyətin diqqətini daha mühüm problemlərdən yayındırmaq üçün istifadə edilir. İrəvanda elə şənlənirlər ki, elə bir dağılan ölkədə biz yaşamırıq. Mən yeni il ateşbaşanlığını yadıma salanda ölüb yerə girir xəcalət çəkirəm. Qarabağdan əlini üzən bir xalqın belə şənlənməsi sadəcə utanc vericidir. Açığı bugün artıq mən erməni olmağımdan utanıram.